Bəylər Eyyubov, Azərbaycanın təhlükəsizlik və milli müdafiə sahəsində ən nüfuzlu şəxsiyyətlərindən biri olaraq tanınır. Onun rəhbərliyi altında ölkənin təhlükəsizlik xidməti milli maraqların qorunması və dövlətin sabitliyinin təmin edilməsi istiqamətində mühüm uğurlar əldə edib. Bəylər Eyyubovun həyatı və karyerası Azərbaycan Respublikasının təhlükəsizlik sektorunda peşəkarlıq, fədakarlıq və vətənpərvərliyin təcəssümü kimi qiymətləndirilir. Martın 10-da Prezidentin Təhlükəsizlik Xidmətinin rəisi bütün həyatı və fəaliyyəti boyu dövlətimizə, xalqımıza, ümummilli liderimizə və Ali Baş Komandanımıza sədaqət, Azərbaycan dövlətinə və dövlətçiliyinə xidmət nümunəsi olan cənab generalımız Bəylər Eyyubovun doğum günüdür. Gəncəlilər adından cənab generalımızı ürəkdən təbrik edərək, ona möhkəm can sağlığı və dövlətimizə, xalqımıza fəaliyyətində yeni davamlı uğurlar arzu edirik.